Salam, hörmətli tamaşaçılar, əziz Missiya TV izləyiciləri. Həmişə olduğu kimi bugün də sizə aktual bir mövzu ilə bağlı fikirlərimizi açıqlayacağıq. Studiyada əziz həmkarım Ceyhun Musaoğlu və mən Nizad Dağlar. Ceyhun, xoş gördük. Mən də salam deyirəm tamaşaçıları. Çox sağ olsunlar ki, bizi izləyirlər və bizim növbəti verilişimizdir. Bu dəfə biz Dövlət İmtihan Mərkəzinin həyata keçirdiyi bu imtihanlardan danışacağıq. Daha doğrusu bu imtihanlarda ətrafında gedən müzakirələrə, narahatçılıqlar, onlara bir işıq salmağa, aydınlıq gətirməyə çalışacağıq. Öncədən onu deyək ki, hələ bizim apardığımız sorğuların nəticəsində məlum olub ki, bir nəfər də olsun, yəni razı adam yoxdur. Yəni, bu imtihanların bu şəkildə, bu səviyyədə keçirilməsindən razılıq eləyən bir şəxs biz görmədik. Studiyamıza da bu barədə, əgər kimsə razıdırsa, əsaslandırmış formada müraciət eləyə bilər. Elə ona görə də əslində, xüsusən sosial şəbəkdə, hamımız valideynik eyni zamanda və valideynlərlə də bu və ya digər dərəcədə əlaqələrimiz var, ünsiyyətimiz var və bilirsiniz, tamaşaçılar üçün onlara da məlumdur ki, bu günlərdə 9-cu siniflər üçün buraxılış imtihanları keçirilir. Bir müddət əvvəlsə, ötən ay 11-ci siniflər üçün buraxılış imtihanları keçirildi. Həm o imtihanlarla bağlı kifayət qədər ciddi narazılıqlar var, narahatlıqlar var. Nəticələr məyus edicidir. Bunu hətta Dövlət İmtihan Komissiyasının rəhbərliyi səviyyəsində belə etiraf olunur. Eyni zamanda da 9-cu sinif buraxılışlarla bağlı da artıq dünəndən başlayaraq narahatlıq yaradan fikirlər ortaya atılır sosial şəbəkələrdə valideynlər arasında. Birinci başlayaq deyirəm uşaqların bu əldə elədiyi nəticələr artıq elan olunubdur, 11-lərdən söhbət gedir. Və Dövlət İmtihan Komissiyasının rəhbərliyi səviyyəsində də etiraf olundu ki, bu imtihanların nəticələri doğrudan da, belə deyim də, oturub az qala ağlamağımız lazımdır. Gələcəyimizə ağlamaq lazımdır ki, necə olur ki, məsələn, birinci qrup üzrə 200 balı belə keçə bilməyən uşaqların sayı, bilmirəm, orada 16% cəmi 16% 200-ü keçə bilir. Üçüncü qrupda da vəziyyət. 300 balı heç kim toplamıyor. 50 minə yaxın şagirdin imtihama buraxılıbdır. Onlardan 300 bal yığan olmayıb. Birinci qrupda isə yalnız 2 nəfər 300 bal yığıb. Ümumiyyətlə, 200 keçənlərin sırası isə kifayət qədər məhduddur da. Azalıb. Bəli. Mən başa düşürəm, tutalım ki, bu uşaqlar, bu buraxılışın, demək, uşaqları ağır pandemiya dövrünün yetirmələridir, belə deyək. Bunlar uzun müddət məktəb... 2 il demək olar məktəbimizi görmək. Bəli, məktəbdən uzaq qaldılar. Eyni zamanda, indi hamımız bilirik Azərbaycan reallığındakı Azərbaycan şagirdləri eyni zamanda da paralel olaraq, demək, repetitor yanına gedirlər və mən tam məsuliyyətimlə deyirəm ki, hətta o yüksək nəticələr göstərənlər də məhz valideynlərinin əməyinin nəticəsidir. O aylıq qazançlarının böyük hissəsini sərf edirlər repetitorlara və uşaqların əldə etdiyi nəticələr də məhz o böyük əsəriyyəti repetitor yanına əldə elədiyi biliklərdir. Repetitorların yanına getmək məsələsi də bilirsən, repetitorlara da fəaliyyəti məhdudlaşdırıldı, qadağan olundu həmin dövründə. Demək, faktiki olaraq uşaqlar ev şəraitində qaldılar və onlayn dərslərində hansı səviyyədə olduğunu bununla bağlı da geniş danışmağa ehtiyac yoxdur. Bu baxımdan, bu buraxılışda belə bir nəticələrin əldə olunmasında haradasa obyektiv yanaşma olar ki, yəni burada qeyri-adi heç nə yoxdur da, yəni belə olmalıydı. Amma bu uşaqların sınağa çəkilmə səviyyəsi, bu uşaqların qarşılaşdığı suallar, bu uşaqların o imtihanda qarşılaşdıqları o mürəkkəb mexanizm bir az doğrudan da adekvat deyil və təəssüf doğurur ümumiyyətlə və narahatlıq doğurur ki, əlbəttə valideynlər haqlı olaraq etiraz edirlər ki, onu da deyim ki, bu il imtihandan çıxan uşaq riyaziyyat deyib qan ağlayırdı. Yəni, ağır riyazi suallarla, açıq suallarla bu uşaqların
digər fənlər üzrə biliklərini də, bildiklərini də yaddan çıxardır bu qarşılaşdıqları riyazi suallar. Vaxt da daha çox riyaziyyata getdiyi üçün digərlərinə də vaxt qalmır ki, ona cavab versinlər. Həm də psixoloji zərbə alırlar o sualların qarşısında. Əvvəlcə belə bundan başlayaq. Bax, nəticələrin ürəyə çən olmaması, pandemiya dövrünün şəraitləri olmasına baxmayaraq onlara yenə qarşılaşdıqları ağır suallar. Bax, bu mövzuda, bu məsələ ilə bağlı danışaq, sonra keçərək digər məsələlərə. Əslində burada bir məqam var. Biz aydınlaşdırmalıyıq. İmtahanlar niyə keçirilir? Bu suala Dövlət İmtahan Mərkəzi təbii ki, öncə bu suala cavab verir ki, və yaxud da verməlidir ki, bu sualın cavabını tapıb ki və başlayıb imtahanlar keçirməyə. Bu sualın cavabı nədən ibarətdir? Mən bunu ünvanlayıram Dövlət İmtahan Mərkəzinin rəhbərliyindən soruşmaq istəyirəm ki, bu sualı biz sizə versək, imtahanlar niyə keçirilir ölkədə? Siz necə cavab verəcəksiniz buna? Mənim üçün bunun cavabı doğrudan çox maraqlıdır. İmtahan niyə keçirilir? Uşağın bilik səviyyəsini mi öyrənməkdən ötürü, yoxsa uşağı gələcəkdə mütəxəssisə mi çevirməkdən ötürü, yoxsa orta məktəb attestatı verməkdən ötürü, söhbət orta məktəb imtahanlarından gedir. Təbii, ali məktəb imtahanlarından toxuyacaq. O da eyni səviyyədədir, o da eyni ağırlıqdadır, o da eyni lüzumsuzluqdadır daha doğrusu ki, bu qədər vacib deyil imtahanları bu şəkildə salmaq. Bax, bu suala cavab tapmaq lazımdır. İmtihan niyə keçirilir? Mən oxuduqlarımdan və düşündüklərimdən, müşahidə elədiklərimdən, gördüklərimdən, dünyadakı bu imtihan praktikasından, təhsil praktikasından belə nəticəyə gəlmişəm ki, imtihan ona görə keçirilir ki, bu müddət ərzində uşağın bugünə qədər öyrəndiklərinin nəticəsi bir ortalığa qoyulsun. Bəli. Bir nəticə çıxsın ki, görək hansı səviyyədə öyrənib və dərs keçin. Azərbaycanda 2 ildir pandemiya olub. Sən bu səviyyəni necə müəyyənləşdirəcəksən ki, bu uşaq 6, 7, 8, 9-cu sinifdə necə oxuyub? İmtihan suallarına rəğmən necə müəyyənləşdirəcək? Axı, oxumuyub. Biz dedik söhbətimizin əvvəlində. İkinci, orta məktəb biliklərinin daha akademik səviyyədə olması uşağın gələcəkdə mütəxəssisə çevrilməsinə nə qədər böyük köməkdir və yaxud da köməkdirmi? Müşahidələrimiz göstərir ki, bir uşaq 9-cu sinifdə və ya 11-ci sinifdə trigonometriyadan, riyaziyyatın trigonometriyasından və yaxud da fərqi yoxdur fizikadan hər hansı bir nəticə əldə edibsə, tutaq ki, bu, bütün suallara cavab verib, yüksək bal toplayıb, gələcəkdə həmin o trigonometriya onun qabağına çıxırmı? Gələcəkdə bu həyat qurmaq üçün, iş qurmaq üçün, mütəxəssisə çevrilmək üçün, orta məktəbdə keçdiyi və imtihanda düşdüyü suallar, sualların cavabları buna nə dərəcədə kömək edir? Öz üzərimdən keçirdiyim təcrübədən belə qənaətə gəlmişəm ki, 2-5 ilə Neft Akademiyasına qəbul olmuşam mən. Amma nə oxuduğum illərdə, nə bitirdiyim illərdə, nə yaşadığım həyatda, nə bugün işlədiyim sferada heç vaxt mənim qarşıma, nə orta məktəbdə keçdiklərim, nə imtihan verdiklərim, heç birisi mənim qarşıma çıxmayıb. Yəni, mən onun qarşısında aciz vəziyyətə qalmamışam. Bəli, sən əgər riyaziyyatçı olacaqsansa, riyaziyyat üzrə elmin arxasında gedəcəksənsə, təbii ki, sənə yüksək səviyyədə riyazi biliklər vacibdir. Amma bunları bir ayırmaq lazımdır. Məsələyə gəldim. Məsələn, üçüncü qrupa istiqaməti üzrə hazırlaşmış, özünü gələcəkdə tarixçi, hüquqşünas kimi görən uşaqları ağır riyazi suallarla sınağa çəkirlər. Qarşısında niyə aciz qoyursan bunu? Bax, bu uşağı niyə sən tarixlə sınağa çəkmirsən? Çək səni, amma riyaziyyat səviyyəsində çəkmirsən. Coğrafiya ilə, dil biliklərindən. Axı, bu ümumiyyətlə gələcəkdə bunun inkişaf, bir mütəxəssis olaraq öz seçdiyi istiqamət üzrə yetişməsində bu riyaziyyat bunun hər hansı bir rol oynamayacaqdır həyatında. Bəli. O elə isə bu hansı məntiqlə, hansı elmi izahla, bax bunu necə tərtib eləyəndə, nəyə əsaslanırlar ki, bax, bu üçüncü qrupun üzrə hazırlaşan uşağı mən niyə belə ağır, açıq riyazi məsallarla üz-üzə qoymalıyam da? Yaxud tərsinə, riyaziyyatdan hazırlaşanları niyə mən açıq tarixi suallarla, ağır tarixi suallarla onu fakt qarşısında qoymalıyam və onu zəif bal toplamasına bu uşaq özü seçəndə qrupunu sizə bildirib də niyyətini, gələcəyə baxışını, özünü kim görmək istəyir, seçdiyi qrupda göstəribdir. Niyə təsdifatlandırmışsın? Niyə o uşağın boynuna qoymaq istəyirsən ki, yox, sən gələcəkdə riyaziyyatçı olasın? Mən də sənin belə ki, axı bu adam seçməyib, seçsəkdir, digər qruplara müraciət edəyərdir. Bax, bu məsələlərdə çox ciddi problem var. Gözünüz, bu boşluqdur, suallar var burada ki, siz təsdifatlandırmışsınızmı? Yəni, bunu seçdiyi
istiqamət üzrə niyə ayırıb imtihanda, orta məktəb imtihanda məhz buna o sualları daha çox təqdim eləmirsiniz. Digər sualları ümumiləşdirilmiş formada da vermiyorlar. Heç kim demir ki, belə yanlış anlaşılmasın ki, riyaziyyatı bilmək lazım deyil onda. Lazımdır. Niyə lazım Amma deyil bu, ki? Bu bunun sadəcə ümumi biliklərə ehtiyacı var. Yoxlamaq üçün. Bəli. Yoxlamaq üçün buna lazımdır. 9-cu sinifdə bu adamlara atistat verilibdi. Riyaziyyatdan imtihan edib, din. Bəli, bəli. Düzdür. 2 ilə bunun riyaziyyat biliklərində hansı səviyyədə artacaqsan 11-ci sinifdə eyni şəkildə yenə sınava çəksin. Eyni ağırlıqda. Axı, atistat vermişsiniz bu adama. Bu, ümumi biliklərini nümayiş elətdiribdir. Nəyə qadir olduğunu, hansı biliklərə malik olduğunu riyaziyyatdan. Bu adam 9-cu sinifdə müəyyən eləyib və nəticəsini də ortaya qoyubdur. 2 ildən sonra bu, yəni, bax, nə baş verdi ki, və yaxud da nə baş verə bilər, bunun bilikləri hansı səviyyədə inkişaf eləyə bilər ki, ki orta məktəbdə. Sən 11-ci sinifdə, yenə deyirəm, başqa istiqaməti seçmiş, müəyyənləşdirmiş uşağı, şagirdi, abituriyenti tutalım gələcəyin. Sən eyni şəkildə imtihama çəkirsən riyazi suallarını. Söhbət həm də burada bizim nədən gedir? Bax görürsünüz, niyə imtihan keçirirsən, sualına cavab verə bilmirlər. Yəni, sən nəyi müəyyənləşdirmək istəyirsən? Çox çox istəyirəm, bunu da deyim, yadımdan çıxmamış. Və eyni zamanda da bu buraxılış imtihanları dimin keçirdiyi. Məlum olur ki, bu uşaqların atistat qiymətlərinin müəyyənləşdirilməsində rol oynamır. Bəli. Atistat qiymətləri, illik qiymətləri, o kiçik, böyük summativlərdə əldə elədiyi nəticələr əsasında və demək, bunun atistat qiyməti müəyyənləşdirilir. Bəs onda niyə bu imtihanı keçirsən? Elə isə bu imtihanı nədir? Adını buraxılış imtihanı, yəni keçid imtihanı. Yəni, əgər bu, tutalım ki, İl boyu yaxşı nəticə göstərə bilməyib. Atistat qiymətləri ümumi nəticə hesablamağa görə ürəkaçan deyil. Demək, bax, onda bu imtihamla sən nəyi müəyyənləşdirirsən? Axı onun üstündən bir bal da verməyəcəksən bu imtihamın nəticəsi. Bəli. Onun bilikləri, orada əldə elədiyi il boyu əldə elədiyi nəticənin üstünə hər hansı bir bal artırmayacaqdır. Yəni, bunu necə izah eləyək? Bax, kim izah eləyə bilər ki, bu imtihamı niyə keçirdirəm mən? Sənin sözünə gətirdim ki, o suala cavab tapa bilmir ki, mən niyə imtihamı keçirdirəm? Həm də söhbət nədən gedir? Ümumiyyətlə, atılan hər bir addım işləyən mexanizm mütləq nəticəyə hesablanmalıdır. Ki, mən bu mexanizmin işlənməsinin səviyyəsinə uyğun olaraq hansı nəticəni əldə edəcəm? Bugün orta məktəb uşaqlarına bu qədər yükləmək, bu qədər ağır imtihan prosesi keçirmək, onların psixologiyasını indidən əzmək, oxumağa qarşı onlarda ikrah hissi yaratmaq, imtihan deyəndə onlarda acıqlı bir mövqey formalaşdırmaq. Çünki bizim aşağı apardığımız müşahidələr göstərir. Övladlarımızdan soruşuruq. Deyir, mən bezdim oxumaqdan, bezdim imtihan verməkdən. Yenə imtihan. 9-cu sinif imtihanını qutaran kimi fikirləşir ki, 2 ildən sonra mən yenə də bu əzab əziyyətlər... 1-ci sinifə getmək üçün imtihan. 4-cü sinifdən 5-ə keçmək üçün imtihan. 9-cu sinifdə imtihan, 11-ci sinifdə imtihan, ali məktəbdə imtihan. Sonra ailə məktəbin içərisində təbii ki, o semestr imtihanları bunlar öz yerində. Sonra bakalavr bitirirsən və bakalavr bitirir. Bakalavr bitirəndən sonra adam gedir sənədlərini verir hansısa bir müəssisəyə daxil olmaq istəyir ki, işləsin. Ona deyirlər ki, sən magistraturanı bitirməmsən. İzah eləyə bilmirik ki, magistraturanı yalnız elmin dalıcan gedənlər, elmdən namizəd olmaq istəyənlər, alim olmaq istəyənlər magistraturanı bitirməlidir. Yəni öz ixtisasını alimlik dərəcəsinə çatdırmaq istəyir, deyir magistratura bitirir. Magistratura daxil olur. Bu Azərbaycan qanunvericiliyi ilə təsbit olunmuşdur. Bakalavrı qutaran adama get magistratura qutar məcburiyyəti qarşısına qoymayın və o da məcbur olur. Təzədən gəlir magistr imtahanlarına hazırlaşır. Yenə o da kifayət eləmir. O da kifayət eləmir. Gəldi girdi magistraturaya. Gəldi sənədlərini verdi. Deyir biz siz dövlət, dövlət, dövlət qulluğunu bitirməlisiniz. Bu gün Azərbaycanda dövlət işində işləyənlərin əksəriyyətindən tələb olunur ki, müdiriyyət səviyyəsində get dövlət qulluğunu bitir, yoxsa səni işdən çıxarırıq. Bu qanunvericilikdə mütləq dəyişiklik olmalıdır. Dünyanın inkişaf eləmiş ölkələrinin təcrübəsindən biz bəhrələnməliyik. Belə çıxır ki, Azərbaycanda az qalı ölənə qədər imtihan verirsən. 5 yaşından başlayaraq
düz 25 yaşına qədər, 30 yaşına qədər yalnız özünü sübut edir. Çünki bak gördünüz, mən magistratura girdim. Gördünüz, mən doktoranturaya girdim. Gördünüz, mən dövlət qulluğuna girdim. Axı insan nə vaxt bəs yaşasın, nə vaxt işləsin? Elə ömrü boyu bu hazırlaşdın. Təsəvvür eləyin. Hələ arada uyğunluq sertifikatı almalsan. Uyğunluq sertifikatları var, nələr var, nələr var. Bu məsfiyə uyğunluq sertifikatı keçməlisən hamısından. Bəli, bu mənada biz yenə də gəlirik. Mövzu çox geniş mövzudur. Amma Dövlət İmtihan Mərkəzinin təşkil elədiyi imtihanların ağırlıq səviyyəsi uşaqların beyninin tutumundan çox yüksəkdir. Aynen. Uşaqların beyin tutumu var. Bunu psixoloqlar müəyyənləşdiriblər, psixoterapevtlər müəyyənləşdirirlər və bunları müəyyənləşdirmədən, bunları dəqiqləşdirmədən bu cür ağır suallarla insanları həyat imtihanına çəkməyə. Bu artıq orta məktəb imtihanı deyil. Bu neçəsi, estağfurullah bunu danışma olmaz, amma neçəsi imtihandan sonra intihar edir. Bax, onu demək istəyirəm. Elə təkcə bu il, hələ nəticələr, ümumi nəticələr. Elan olunur. Universitet hələ qarşıda ya imtihanlar var da, qəbul imtihanlar. Bu hələ keçirilmədən artıq 2 nəfər intihar edir. Baxın, hər il bu statistika ona qədər çatır. Və söhbət nədən gedir? Söhbət bir nəfərin intiharından getmir. Əlbəttə bir nəfərin, bir ölkə üçün burnunun qanaması belə böyük hadisədir. İnsan olaraq. Biz hələ 2 nəfərin intiharının digər bu yaşlı tələbələrə, bu yaşlı şagirdlərə, bu Azərbaycan cəmiyyətinə mənfi təsirindən də danışmalıyıq ki, necə, baxın, bunun qonşuları, bunun dostları, sinif yoldaşları, görün nə qədər mənfi təsir edir. Niyə bu intihara sövq olur, intihar edir? Çünki evdən deyirlər, xeyr, qonşunun oğlu 300 bal toplayıb, 250 bal, sən toplamamışsan. Uşaqlar arasında bu xəstə rəqabəti... Ola bilər ki, heç deyilmir deyə o uşağa. Sadəcə özü özünə ciddi problem hesab eləyir. Hesab eləyir ki, həm yaşlılar arasına çıxa bilməyəcək ki, onların yanında biraz pis vəziyyətə düşəcək. Amma biz bilmirik, bəlkə də o uşaq çox gözəl bir istedadı var. Riyaziyyətlə o uşağı məhv elədilər. Yaxud da indi siz hər dəfə riyaziyyat olmur. Bir dəfə ingilis dilini asan. Misal da ona aid ol, onun həyatında hər hansı bir rol oynamayacaq. İstiqamət üzrə o məhv elədilər. Halbuki biz bilmirik, hər bir insan istedadlı doğulur. Onun istedadını müəyyənləşdirmək və istiqamətləndirmək lazımdır. Mütləq minusda girməliydi. Mütləq 300 bal toplamalıydı. Bəlkə o intihar eləmiş həmin uşaqlar gələcəkdə elə gözəl bir kəşf müəllifi olacaqdılar ki, elə gözəl bir mütəxəssis olacaqdılar ki, öz sahələrini çiçəkləndirəcəkdilər. 9-cu sinif uşağı dünən deyir ki, mənim ruhum qocalı var. Ruhum qocalı var. Bu nə ifadədir? Bu nə ifadədir? İndi baxın, gəlir imtihana. İndi mən sual veririk. Dövlət imtihanında, ali məktəbə imtihan verəndə, qəbul imtihanlarında. İkinci imtihana 50 manat pul köçürük. 90 min bu il, 90 mindən yuxarı deməli, abituriyyət imtihan verir. Bunu 50 manata, 10-70 mini deyək ki, ikinci imtihana gedir də. Əksəriyyəti ikinci imtihana gedir də. 70 mini ikinci imtihana gedir, lap belə ağzından götürürük. 50 manatdan 3 milyon 500 min manat pul edir. Yəni, əhali, abituriyyət 3 milyon 500 min manatı təkcə imtihanla bağlı. Köçürdü hər il Dövlət İmtihan Mərkəzinə. İndi mən bilmək istəyirəm, valideyn olaraq. Dövlət İmtihan Mərkəzi bu pulu həmin uşağın imtihan verməsinə, prosesinə, hər birinə nə qədər vəsait xərcləyirsən, imtihan komissiyasına nə qədər xərcləyirsən, yeri gəlmişkən, imtihan komissiyasına nə ehtiyac var? Niyə bunu asanlaşdırmış şəkildə cavabları elektrondan almalı deyirik? Açıq suallar var, başa düşdüm. Bu açıq sualları imtihan komissiyasında oturan nümayəndələrə nə qədər məvacib ödüyürsən ki, 3 milyon 500 min manatdan ki, bu qədər pulu məndən alırsa, bəlkə hesablasaq, bəlkə elə mən 30 manat ödəyə bilərəm. 20 manat da abituriyyət üçün puldur da. Yəni, biz axı deyirik ki, bu ölkəni asan idarə olunmasını təmin edək. Səlis idarə olunmasını təmin edək. İnsanlara kömək olsun, israfçılıq olmasın, hava yerə pul xərclənməsin. Daha səmərəli bir idarə etmə sistemi qurulmaqdadır. İndi mən imtihan mərkəzindən soruşuram. Sizin imtihan mexanizminizin səmərəliliyi nədən ibarətdir? Bax, bu suala da cavab verməlisiniz. Mən bilməliyəm ki... Orada çox məqamlar var. Məsələn, indi imtihan vermiş uşaqlarla söhbətdə məlum olur ki, baxırlar da nəticələrinə. Yenə deyirəm, heç bir o, bunların keçdiyi o ağır dövrü yenə pandemiyə gətirir. Nəzərə almırlar. Məsələn, suallar var ki, uşaqlar deyir ki, apellyasiya şikayəti verənlər var da, məsələn, kifayət qədərlər. Deyəsən, 5000-dən çox apellyasiya hələ ki, son rəqəm bilmirəm, amma mən bildiyimə 5000-i artıq keçmişdir.
Məsələn, baxırlar sonra ki, 2 verməli olduqları, yəni bal olaraq verdikləri cavaba 0,5 bal veriblər. Niyə bu? Amma bunu izah edən yoxdur ki. Niyə 0,5? Bu nədir də? Yəni bu o arada 1,5-i sən niyə vermədin də? Yaxşı, vermisənsə ümumiyyətlə bu səhvdirsə, səhv kimi niyə qeyd eləmisən? Yəni bunu izah edən yoxdur ki, 0,5 nədir? Uşaq hoca baxır deyir, mən düz afirmişim. Niyə mənim burada balımı kəsir? Balımı kəsirsən. Onu verir apellyasiya. Apellyasiya cəmi 15 dəqiqə vaxt verir. 15 dəqiqəyə o tutalım ki, bir fənn üzrə hələ bunu tapıb. Başqa fənn üzrə başqa sualını tapıb ki, iddia eləmək istəyir ki, mən düz cavab vermişəm. Opsi fənn üzrə başqa bir iki dənə sualını tapıbdır. Amma bu 15 dəqiqə buna kifayət eləmir ki, özünü isbatlaya bilsin. Sübut eləsin ki, sən bu nə dərəcədə, yəni tutalım, qaranlıq çox şeylər də var da orada. Əlbəttə. Hamısını burada danışsaq, vaxt kifayət eləməz. Demək, o 9-cu sinif buraxılış imtahanlarında bir məqamada istəyirəm diqqət eləyək. Dünənləri demək, Bakı şəhərin məktəblərinin birində mən bilavasitə orada 3 saat oldum, müşahidə apardım, eyni zamanda valideyn olaraq iştirak elədim. Demək, təsəvvürünüzə gətirir ki, mən ora çatdım məktəbə. O həyətindəki şəraiti, o həyətdəki mənzərəni gördüm, mənim vahimə bastı. Həyəcan söhbət nə deyirəm? Əlbəttə, bu şey, deyəcəyim şeylər çox vacibdir, amma bunun qurulma sxemi düz deyil. Bəli, bəli. Söhbət yanğın söndürən maşınlar. Yanında hərbi geyimli Fövqəladə Hallar Nazirliyinin əməkdaşları. Polislər. Bir tərəfdə ağ xalatlı həkimlər. Təcili yardım avtomobilləri. Bir tərəfdə onun yanında polis maşınları. Bəli, polis bəli. Geyimində polis əməkdaşları. Bəli, bəli. Hamısı məktəbin içində cəmi. Uşaq gəlir, girir. Və bunun ilk qarşılaşdığı mənzərə bu. Hərbi geyimlilər, pajarnılar, demək o xüsusi o işıqdan istifadə edən avtomobillər, həkimlər, polis işçiləri. Təsəvvürünü gətirirsən, bu imtihana gəlibdir. Və bu belə bir mənzərə ilə qarşılaşdı. Valideyn olaraq mən artıq o, məni sıxdı o. Bəli, bəli. Şey. Həyəcan avrası. Qardaş, bunu elə eləmək olar ki, o təhlükəsizlik tədbirlərini, o uşaq iş görməsin. Amma elə yüksək səviyyədə onu təşkil edir ki, həm uşağı da görərsən, həm məktəbdə sənin nəzarətin alır, ovcunun içində olar. Seçkidə qaydalara görə polis bəli, 150 metr, 150 metr məntəqədən kənarda hürmət eləməlidir. Bu 150 metri məgər hər gün Azərbaycanda məktəblər kontingent həmin kontingent. Bəli, bəli, bəli. Məktəb həmin kontingent. Məktəb ondan da azdır. Hər gün məktəbdə olan uşaqların sayından imtahanda az olur. Çox adam uşaq olur. Hər gün təcili yardım maşınları dayanır məktəblərdə. Hər gün polis əməkdaşları dayanır. Hər gün yanğın söndürənlər dayanır. Məktəbin özünün mühafizəçiləri olur, qapıda dayanırlar. Aydın da indi bu xüsusi bir hadisədir. İmtahandır. Amma valideynlər də gəlir, həyəcan da var. Uşaq imtahan cavab artıq bu nə qədər müddətdir bu hazırlıq prosesinin içindədir, gərginlikdir, yaza biləcək, yaza bilməyəcək. Və ilk qarşılaşdığı mənzərə bax budur. Dəyiş. Amma bunu uşağın görməyəcəyi bir şəkildə quruluşu elə vermək olar ki, yanğın söndürən də görsənməsin, təcili yardım da görsənməsin, imtahana çox rahat gəlsin, gülərək gəlsin, həvəslə gəlsin. İçində də istək olsun ki, beyin də işləsin. Yoxsa beyin qapanır axı. Dəhşətli dərəcədə, bunu bilmirəm, bunu yəqin ki, bu məsələlərə diqqət ayırmalıdır. Psixoloji məsələdir. Mütləq. Çox böyük mənfi təsir göstərir. Bəli, bəli, bəli. Orada valideynlərin ümumi rəyinə əsas. Təsəvvürünə gətir ki, bir dənə hadisə oldu orada. Biz gözləyirik indi məktəbin qarşısında. Kənardan xüsusi işarələrlə, siqnallarınla, o işıqlarınla istifadə edən həyəcan siqnalından təcili yardım gəlir və məktəbin həyətinə gəlir. Adam elə gəldi ki, nəsə baş verir. Adam elə gəldi ki, valideynlər bir-birinə dəydi ki, içəridə nəsə baş verir. Kimin uşağıdır? Kimin uşağıdır? Təsəvvürünə gətirsin bu adam. Halbuki məktəbin həyətində bir dənə təcili yardım dayanıb, həkimi də, sürücüsü də yanında. Ki, görün nə baş verib ki, bir təcili yardım da gəldi. Sonra məlum olur ki, bunlar növbə dəyişirlərmiş. Bu içəri daxil olur, oradakı çıxıb gedir. Nə deməkdir ki? Buna nə ehtiyac var bu vahiməni yaratmaq, bu belə narahatlıq yaratmaq, bunu tənzimləyənlər, bunu təşkil edənlər, bu şeyləri mən inana bilmirəm ki, bu hamınız valideynsiz, hamınız yəni bu şeyləri bilirsiniz, həyatın içində nələr baş verir, onu siz hamınız yaşayırsınız da gündəlik həyatınızda. Bunları nəzərə almaq lazımdır da. Niyə bu cür vəziyyət yaradırsınız və bu vəziyyət heç də mütəxəssis yetişdirməyə xidmət eləmir. Bunu bilin, niyə eləmir? 15 ildir proses gedir, 20 ildir proses gedir. Yetişsəydi, yetişərdi də. Bax, o 700 bal toplayanın taleyi necə oldu?
Biz dövlət qurumunda fəaliyyət göstərmişəm mən bir vaxtlar. Orada biz 700 bal toplayanlarla, yuxarı 600-dən yuxarı, daha sonra 700 bal toplayanlarla görüşlər keçiririk. İnanın, cəmiyyətlə bağlı, ictimaiyyətlə bağlı verdiyimiz sualların heç birinə cavab verə bilmirlər. Dünyadan xəbərləri yoxdur. Və bir neçə ildən sonra şəxsən mən üniversitelerin birində, universitetlərin birində onların 3-cü, 4-cü kursunda oxuyan uşaqlarla bir də görüşdüm. Onlar nəyi qazanıblar, nə əldə ediblər, bir də onlarla söhbət elədim. Gördüm, yenə də bunları heç nə bilmirlər. Bəs bu qədər yüklənmək, bu qədər oxumaq, əzbərləmək, onun həyatında, onun beynində hər hansı bir dəyişikliyə sahib olmadısa, dəyişikliyə səbəb olmadısa, onda niyə bu qədər yüklədik biz bunu axı, əvvəldən axıra qədər? Nə ehtiyac var idi? Çünki bədii kitab oxumağa vaxtları yox. Yox, filmə baxmağa vaxtları yox. Ədəbiyyatla məşğul olmağa vaxtları yox. Bəli, ünsiyyət qurmağa vaxtları yox. Gəzməyə vaxtları yox. İnandırım ki, bu hələ son, hər il dim kitabları dəyişir. Dəyişir, bəli, bəli. Hər dəfə bir cümlədən ötəri yeni kitablar. Bəli, 5 kitab bir, 3 kitab bəli. Bir, hər dəfə dimin... Elə mənim bu kitabımı gələli başqası da oxusun da. Dimin filan kitabı çıxıb, getdi, almaq lazım. Jurnalı dimin çıxıb. Başqa jurnalı çıxıb, almaq lazımdır. İl ərzində belə valideynlər kifayət, özü də biraz qiymətləri də belə deyim də, yəni... Münasib deyil, bahadır. Münasib deyil, bahadır, 10 manat, 15 manat, 7 manat, 5 manat, ən aşağı belə... Orta aylıq əmək haqqı ilə adekvat deyil, düzgün təşkil eləmir. Bunu il ərzində bu valideyn bu qədər yüklənir. Bunun hələ mən maddi tərəfində deyirəm. Hesabat da vermir bizə. Valideyn bu qədər yüklənir. Repetitorlara kifayət qədər aldığı az qala məvacibin yarıdan çox hissəsini uşaqların təhsilinə xərcləyir valideyn. Belə bir şəraitdə bunu bax bu Azərbaycan reallığını nəzərə almadan uşaqların psixoloji durumunu mən bax bu elə seçdiyim mexanizm, mürəkkəb mexanizm, ağır mexanizm. Bunun psixologiyasına hansı təsir göstərəcək, səhhətinə hansı təsir göstərəcək, bunlar nəzərə alınmır, qəti şəkildə deyirəm alınmır. Alınsaydı bu şəkildə olmazdı. Yəni, dünən, məsələn, ümumi müşahidələr, apardığımız söhbətlər əsasında, ümumiyyətlə, bax, neçə ildə bu yaşananlar göstərir ki, qardaş, deyim, biraz həddindən artıq mürəkkəbləşdirir, bəli, çox sadə mexanizmdir, elə həmin uşaqlar öz məktəblərindəcə, dərsdən sonra, böyle imtihan versin. Başka müəllimləri gətirin, təşkil edin, başka məktəblərdən, öz sinifində elə oturduğu yerdə dərsdən sonra o vərəkləri verin, həmin vərəkdir də orada elədi. Bu uşaqlar oradan yarısını o məktəbə, yarısını bu məktəbə. Bu proses bu qədər vəsait də xərcləməyə ehtiyac yoxdur. Polisi narahat eləməyə ehtiyac yoxdur, yanını söndürənləri narahat. Elə öz məktəbində dərsdən sonra ilin sonunda dimin tərtib elədiyi suallardan ibarət həmin o kağızlar paylanılsın uşaqlara. Çox sadəyə belə heç kəsin heç nədən xəbər olmadan, narahatlıq, nicarançılıq, nə bilim, stres yaşanmadan başqa olsun ki, öz müəllimlər, bəli, tutalım ki, orada indi imtiham qaydalar var, öz müəllimlərinin götürülməsində hansısa obyektivlik təmin olunmaya bilər. Başqa məktəblərdə həm müəllimlərin yeri dəyişdirilsin, nəzarətçilər müəllimləşdir, yazsın, təhvil versin, çıxsın, dimdə aparsın, yoxlasın. Və ümumiyyətlə bu prosesi elə təhsil nazirliyi... Və suallar da çox sadə suallar olsun. Sən bunun 9-cu sinif biliyini yoxluyursan, sən bunun... Biz ona da gələcəyik, ona da danışarıq ki, Avropa bizim qardaş ölkə, qardaş açıflar universitetlərin qapısını, attestatını qəbul edirlər ki, kim oxuyacaqsa diplomunu alacaq, oxuya bilməyəndə oxuya bilməyəcəkdir. Daha çox da təcrübəyə üstünlük verirlər, universitet həyatında təcrübə keçirlər. O məsələyə də münasibət bildirərik, amma bir şey deyəmi, bunu da deməliyik də, yəni obyektivlik naminə, ədalət naminə deməliyik ki, tutalım ki, Təhsil Nazirinin yeni rəhbərliyi, doğrudan da, məsələn, Cənab Nazirin özü Emin Əmrullayev də bildiyimiz qədərilə, yəni əldə elədiyimiz məlumatlar da var. Yəni, kifayət qədər rasional düşüncənin adamıdır. Özünün nazir olmamışdan qabaq təhsildə kreativ ideyalara söykənən layihələri olubdur. İslahatlara meyilli adamdır. İnanıram ki, bir müddətdən sonra bax, o Emin Əmrullayevin yanaşmasının müsbət nəticələrini biz görəcəyik. Bəli. Görəcəyik. Yox, niyə imtihanın gedişinə Təhsil Nazirliyi hər hansı bir yaxşı mənada müdaxilə eləmir? Niyə ayrı bunlar ki, o başqa dünyadır, yəni imtihan mərkəzi, Təhsil Nazirliyi başqa dünyadır. Bu da düzgün deyil də, bunlar bir araya gəlməlidirlər, bir arada bu imtihanı, suallarını müəyyənləşdirməlidirlər. Axı, mən orta məktəbdə dərsləri Təhsil Nazirliyinin xəttiyinə getirəm. İmtihan verəndə mənim imtihan suallarımı başqa bir qurum müəyyənləşdirir. Niyə elə olmalıdır?
Yəni niyə bu qədər ayrı seçkilik yaratmalıdır? Yeri gəlmişkən Cənab Nazirin son açıqlamalarından da görürük ki, daha çox valideynlərə, xalqa yönəlik açıqlamalar verir. Doğru. Daha çox sadələşməni, sadəliyin tərəfdarıdır. Bəli, bax əsas məsələ odur. Mürəkkəbləşdirilir. Bəli, bəli, bəli. O danışıqlarından baxırıq, bəzən də danışıqları müzakirə mövzusuna çevirir də mətbuatda. Çünki niyə axı biz elə danışan heç görməmişdik. Biz o cür nazir görməmişdik ki, hər şeyin sadələşmiş tərəfini desin, hər şey səmimi və açıq desin. Jurnalistlərə deyir ki, gəlin sizinlə bu məsələni müzakirə eləyək. Valideynlər məktəbə yaxın olsunlar mı, uzaq olsunlar mı? O qədər açıq verir ki, cavabları. Hətta bu cavablardan bəzən tənqidi məqamlar da jurnalistika çıxardır. Problem də yaşamır. Yenə deyir, qoy olsun. Amma valideynlərin xeyrin olsun, uşaqların xeyrin olsun. Amma valla müqayisə eləmək istəməz deyə. Görünən budur ki, Dövlət İmtihan Mərkəzinin həyata keçirdiyi bu proses heç də valideynlərin uşaqların xeyrinə deyil. Xeyrinə olsaydı, bir intiharların sayı azalardı. Yəni, imtiharlar baş verməz. Yazılardı nədir? Uşaq niyə özünü öldürür ki? Bu nə deməkdir ki? Uşaq niyə imtihana görə özünü öldürür ki? İki, uşaqlar imtihandan çıxandan sonra bu qədər arğın, yorğun, bezikmiş olmazdılar. Üç, biz bu qədər müzakirə açmazdıq. Dörd, heç olmasa bir nəfər də belə çıxıb yazardı ki, nə gözəl imtihan keçirirsiniz, siz çox sağ olun. Yoxdur axı belə bir şeylər. Mən imtihandan çıxan uşağın dönən yazmışdım o barədə. Sifət, üzünə baxmaq olmur. Baxmaq olmur, ha, bəli, bəli. Rəng dəyişik, bəli, bəli. Qorxu, əllər əsir. Bilmir yaxud hansı zərbəni alıb. Hə? Əllər əsir, çıxır çölə, bilmir kimə baxsın, neynəsin. O stres ona necə təsir edib? O 3 saat imtiham ərzində, yəni, onun yaşadıqları, yaşadıqları. 30 illik ömrünü valla, mənfi təsir. Həbib valideyn üçün əlbəttə ki, uşağının sağlıq durumu hər şeydən əlbəttə, önəmlidir. Əlbəttə, əlbəttə. Yəni, səhəti hər şeydən. Almırsınız? Bunlar niyə, bu nəyə lazımdır axı bu mürəkkəblər? Bu qədər, sanki bəzi qurumlar və yaxud da şəxslər, öz mövcudluqla, varlıqlarına, əşəd ehtiyac olduqlarına bu şəkildə sübut eləmək üçün, göstərmək üçün, o adi, sıradan olan, sadə bir şeylə, süni şəkildə, yox, ağırlaşdırırlar, süni şəkildə, yəni ki, bax, bu proses. Qardaş, çox sadədir də, yəni bəyək dediyimiz kimi. Çox sadədir. Çox sadədir. Almanyada, yəni, dostlarımız var, yaşayır. Deyirlər ki, orada ümumiyyətcə, elə orta məktəb nəticələrinə əsasında qəbul olunsan. Paralel olaraq hətta 11-ci sinifin, indi onlarda, deyəsən, 12 ildir. 12 ildir. Eyni zamanda mərhələdir. Çox sadə bir mexanizm müəyyənləşdirilir. Bəli, diqqət yönəldirilir onun təhsilini. Səviyyəsinə, sən mütəxəssis olmaq istəyirsənsə, dövlət sənə müvafiq sənədi verilməsi üçün sən əlbəttə o lazım olan imtihamlar prosesindən, təhsilini inkişaf elətdirməlisən, biliklərini inkişaf elətdirməlisən ki, sənə tutalım ki, o sənədi versinlər, diplomu versinlər. Amma hamı üçün sərbəstdir, açıqdır. Bu qədər mürəkkəb mexanizm heç arada tətbiq olunmuyordur. Düşünürəm ki, mən ümid eləyirəm ki, yəni gələcəkdə, indi ola bilsin, bayaq dedim, biz bilmirik ki, burada prosesdə dəqiq bilmirik ki, Təhsil Nazirliyi səviyyəsində sualların tərtibatında iştirakçılıq səviyyəsi, bəli, bilmirik də hansı şəkildədir. Düşünürəm ki, Təhsil Nazirliyi burada müdaxilə eləməlidir, bir həlledici rol almalıdır. Təhsil Nazirliyi, yəni tutan özünün yetirməsidir. Belə götürəndə Təhsil Nazirliyi özü üçün, Təhsil Nazirliyi imtihan verir. Bəli. Və bu cürə qədər, deyim, Təhsil Nazirliyini imtihan sınağa çəkir bəli, ki, sənin yetirmələrin, məhsulun hansı səviyyədədir? Və deyir ki, 300 bal toplamadılar. Bax, bu nədir? Burada bir ironiya ilə deyir Mələkə xanım, yəni ki, belə toplamadılar. Burada belə çıxır ki, təhsil sistemi çox bərbat bir vəziyyətdir. Elan etiraf edir ki, Azərbaycanda təhsil bərbat vəziyyətdir. İstəmir yax elə düşünək. Biz o qədər yaşamışıq deyimlə təhsil nazirləri arasında o konfliktlər. İstəmir yax, biz yeni dövrə gəlib qədəm qoymuşuq. Biz tamam başqa yanaşmaların tərəfdarıyıq. Yenə deyirəm, dövlətin bu qədər vəsaitinə ehtiyac yoxdur. Cənab Prezidentin özü dəfələrlə bu məsələləri qaldırıb da, yəni ki, bu dövlətin vəsaitlərindən səmərəli istifadə olunması məsələsi, artıq xərclərdən mümkün qədər qorunmaq, mümkün qədər dövlətin özü də belə bir həssas məqamda dünyada bu qədər ağır böhran yaşanır. Belə bir mərhələdə, belə bir dövrdə dövlətin vəsaitini lazımsız yerlərə niyə yönəldək ki? Niyə? İndi bir eləyəcək ki, dövlətin deyil, publikik, olsun publik. Mənim vəsaitimi niyə onda sən lazımsız yerə yönləndirirsən ki? 3 milyon 500 min manat az mı puldur? Valideynin pulu olsun, dövlətin pulu olsun. Nə fərqi var ki, hamısı ölkənin pulu. Bu vəsaiti sən cibindən xərcləmirsən. Xeyr, xeyr, sən də dövlətdən alırsan da. Bəli. Əlbəttə. Sən niyə bunu səmərəsiz ünvanlara, istiqamətlərə xərcləməlisən ki? Sən bacardığın qədər qənaət eləməlisən. Bəlkə deyirəm də yendirəsən 20 manat.
Nə var ki burada? Niyə 50 manat verməliyəm? Mən 50 manatı necə müəyyənləşdirdim? SMS-lərin qiyməti bilmirəm 4 dəfə 5 dəfə baxdır real SMS qiymətlərindən. Hı. Nəticəni əldə etmək üçün də pul ödəyir valideyn. 25 qəpikdir deyəsən SMS-in. Bəli. SMS 25 qəpikdir SMS. İl boyu kitab satdırırsınız. Jurnallar. İl boyu kitabları dəyişdirirsiniz. Yeni çap, yeni vəsait xərcləndi, yeni çap, yeni çap. Qardaş, bu bir strateji xətti olmalıdır ki, heç olmasa bu neçə il hədəfləsində bu kitab. Bu gələn ildə bu istifadə olunur. Bəli, bu dərs vəsaiti yəni aylıq mövsümü xarakterdə olmamalıdır. Olmamalıdır, ha, belə şey olur. Bu olmaz amma. Hər dəfə bilik dəyişir, hər dəfə elementlər dəyişir, riyaziyyat dəyişir, kimya dəyişir, tarix dəyişir, tarixi faktlar dəyişir. Nə baş verir ki? Tarixi hadisə baş verirsə növbəti kitaba salırsan da bunu. Burada nə problem var ki? Niyə sən hər dəfə kitab buraxmasan, mən gedib kitab almalıyam. Kitab buraxmasan. Bütün evlərdə qalaq-qalaq kitablar var ki, bunlar artıq heç makulatura səviyyəsində də istifadə olunmur. Bizdə heç makulatura da yoxdur deyənə əvvəl Sovet dövründə kimi. Bu kitablar tullanır. Amma bu kitablara kifayət qədər küllü miqdarda pul xərclənə baxır. Niyə tullanmalı idi ki? Bəlkə növbəti gələn nəsil istifadə edəsə. Bir paraqrafa görə bəzən. Bir paraqrafda bir neçə cümləyə görə yeni kitablar dərc edirlər. Milyonlarla vəsait xərclənir. Milyonlarla vəsait. Vallah biz yəqin gözləyirdik ki, əminik ki, bu hər dəfə yəqin növbəti prosesdə təkmilləşdirərlər. Növbəti prosesdə daha asan bir sistem qurarlar. Həm də ona görə ki, valideynlər narazıdır. Etiraz edirlər. Bunu nəzərə almaq lazımdır valideyn etirazlarını. Bu alt qruplar da var da bizim o hə, şeylərdən. Onların əlavə onlar üçün vəsait yığılır. Alt bu görürsüz. Əlavə vəsait valideyn ödəməlidir, abituriyent ödəməlidir ki, tutalım ki, o alt qruplardan hansısa birini öz üçün müəyyənləşdirsin. Yəni abituriyent özünün imtahan prosesi ilə bağlı mərhələ-mərhələ vəsait ödəyir deyə gedir. Ancaq özü sınaq imtahanlarına vəsait, düzdürmü? Sınaq imtahanları, kitablar, SMS-lər, İmtahanda o alt qrupların seçilməsi, hamısı vəsait, hazırlıq prosesi, tutalım ki, repetitor yanına getməz. Bunlar hamısı valideynə küllü miqdarda. Valideyn də sevə-sevə eləyir ki, valideyn dövləti, bayaq dediyimiz kimi, dövlət üçün, gələcək üçün kadr yetişdirir və bu prosesə də doğrudan da qazandığı vəsaitin böyük hissəsini bu prosesə cəlb eləyir, sevə-sevə. Dövlətin gələcəyi üçün, ölkənin gələcəyi üçün. Amma da siz də onun qabağına bariyer qoymayın da. Uşaq bu qədər əziyyət çəkir, oxuyur, 2 il pandemiyaya düşür, siz gəlirsiniz, yenə ən ağır suallarına sınağa çəkirsiniz. Bəs hamıya zərbə vurursaq, valideynə də zərbə vurursunuz, uşağa da zərbə vurursunuz, təhsil sisteminə də zərbə vurursunuz, dövlətimizə də zərbə vurursunuz. Ümid edirik ki, hər halda bu istiqamətdə ciddi dönüş olacaqdır. Ciddi dönüş olacaqdır və bu proses hansısa formada bir az sadələşəcəkdir. Bəli. Qorxulu obrazı imtahan prosesi ilə bağlı qorxu o mühiti var ha, uşaqların içində. O aradan qalxacaqdır. Bəli. Sənin dediyin kimi sevə-sevə gedəcəklər. Əlbəttə. Gülə-gülə gedəcəklər imtahanı. Əlbəttə. Bir də hesabat versinlər, xahiş edirik. Bəlkə də verirlər. İndi görsən bir də geniş şəkildə. Hesabat verilsin ki, bir imtahandan, bir imtahan prosesindən bir illikdə, ya belə deyək, 2 dəfə olur, 3 dəfə olur, nə olursa, orta məktəb ayrıca, institut ayrıca verilən sizə pullar valideynlər tərəfindən, abituriyentlər tərəfindən hara xərclənir, necə xərclənir, yəni niyə? Bizim iqtisadçılarımız var, bizim ekspertlərimiz var, QHT-lər var, qoyub onlar Maliyyə Nazirliyi var, qoyub onlar müəyyənləşdirsinlər ki, bəlkə çox xərcləyirsiniz. Bəlkə vərəqə siz qalın vərəq qoyursunuz stolun üstünə, bəlkə nazik vərəq qoymaq lazımdır, bəlkə elə bir komissiyaya bəlkə daha az məvacib vermək lazımdır. Yəni biz səmərəliliyini artıraq, amma xərci azaldaq da, bizim işimiz bundan ibarətdir. Da? Ümumiyyətlə, vətəndaşın işi nədən ibarətdir? Səmərə qazansın, amma xərc az olsun da. İndiki dövlətimiz üçün, gələcəyimiz üçün. Siz bir açıqlama da verin, da, bizə bir hesabat da verin, görək nə baş verir axı. Bəli, bəli. Belə. Ümid edirik ki, düzələcəkdir. Əlbəttə. Çox sağ olun. Çox sağ ol, Cihon. Çox sağ olun. Düşünürəm ki, valideynlər üçün də maraqlı olacaqdır. Hər halda danışdıqlarımız sizinlə kifayət qədər qaranlıq məsələlər də var idi ki, çoxlarımıza aydın deyil bu prosesin dərinliklərində baş verənlər. Məncə, faydalananlar olacaqdır. İnşallah. İnşallah növbəti görüşlərimizdə, verilişlərimizdə. Görüşənə qədər. Çox sağ olun. Çox sağ ol. Çox sağ ol. Təşəkkür. Sağ olun, hörmətli tamaşaçılar. Hər həftənin çərşənbə axşamı Missiya TV-də qaranlıq məsələni izləməyi unutmayın.